Xərsəng xəstəliyinə əməliyyat olunan aparıcı Tahirə Məmməd qızı ARB TV-nin səhər-səhər verilişinin qonağı olub. Biqaz xəbər verir ki, əməliyyatdan sonra ilk dəfə efirə çıxan aparıcı səhhətindən danışıb. O bildirib ki, müalicəsi davam edir, artıq işə başlayıb. Ölümlə üz-üzə qaldım, çətin günlər keçirdim. O zaman dostlarım mənə çox dəstək oldu. O zaman anladım ki, yaxınlarımdan çox dostlarım yanında oldu. Mənim bədənim bu xəstəliyə meyillidir sanki. Bir neçə il əvvəl də əməliyyat olunmuşdum. Bədənimin digər nahiyəsində şiş var idi. Bu yaxınlarda da eyni xəstəlik səbəbindən əməliyyata getməli oldum. Əsgərin anası olan Tahirə Məmməd qızı oğlundan danışır. Çalışdım ki, xəstəliyimi oğlundan gizlədim. Əsgərdir, istəmirdim bu xəbəri eşidib pis olsun. Mən əməliyyata gedəndə oğlum bilmirdi ki, anası xərçəngdir, amma çox gizlədə bilmədim. Oğlum anasının xərçənglə mübarizə apardığını bildi, deyə bildirib. Qeyd edək ki, aparıcı Tahirə Məmməd qızı xərçəng xəstəliyindən əziyyət çəkirdi. Allah şəfa versin.